Teleseher sualım var. Salam, sabahınız xeyir olsun. Mən İlhamə Qasımova, müğənni. Teleseherin qonağıyam. Bacardığım qədər doğru cavablar verəcəm. Belə, buradan getirəm. Bu suallar mənim özümə gəlib. Ya ümumi. Eşitmişik, karate ilə məşğul olursunuz. Həyatda kiməsə tətbiq etmişsinizmi? Üç dəfə kiminləsə əlbəyaxa döyüş olub, mən oğlanı döydüm. Bizi necə təəccübləndirə bilərsiniz? Niyə təəccübləndirim, niyə təəccüblənəsiniz ki? Hə, iki dənə çıxdı ya. Bir müğənninin nələri olmalıdır? Dəbdəbəli həyatı, yoxsa təkrar olunmaz səsi? İlk öncə bir müğənninin təkrar olunmaz səsi olmalıdır ki, dəbdəbəli həyatı da olsun. Fikrim daylı, dozlu, asman var bu gecə. Ah, mənə həm də sözdür. Səhnədə maraqlı və sizi əsəbləşdirən məqamlar çox olur, olur. Xarici ölkələrdə, konsertlərdə müğənninin bir ya iki qulağında bilirsiniz ki, qulaqçıq olur və o musiqini oradan eşidir. Sanki studiyada oxuduğu kimi özünü normal eşidir. Amma biz isə ümumi səsi eşidib ifa edirik. Bəzən biz ritmləri yerinə tutmuruq, tapa bilmirik ki, haradadır ritm və haradan başlamaq lazımdır. Vəxtə vəxt, belə oxuyuruq. Çox ciddi oldu. Bahalı maşın, dəbli geyim, yoxsa dəyərli aksesuarlar? Mən avtomobil sevən insan kimi, biraz o hanımlardan kənar. Geyim mənə elə gəlir ki, bu sadəcə parçadır. Mən məsəl üçün heç vaxt brend dalıca qaçmıram. Zinət əşyaları yox, sadəcə olaraq fashion deyək ki, aksesuarlar. Yəni, qızıl olmayan, adi dəmirdən. Yəni, məsələn, bu sırğalar 5 azayın qiyməti var. Özünüzə nə alarkən kompleks keçirirsiniz? Artıq çəki alanda mən məsələn özümə güzgüdə baxıram və sevdiyim deyək ki, paltarlarım əynimə olmur və çox bu məni əsəbləşdirir. Bu mənim kompleksimdir. Amma yenə də hər hansı bir dadlı bir şeylər olanda zat ondan da etiraz edə bilmirəm. İlhamə Qasımovanı məşhurlaşdıran nə oldu? Müsabiqədə qalib olmağım oldu. Ümumiyyətlə, SNG arasında ilk müğənni olaraq Universal Music-lə mənim müqavilə bağlamağım oldu və orada kliplər çəkildi. Top 10-luqda bir neçə həftə olduq Almaniyada hörmətli Ali Baş Komandanımızla və birinci vitse-prezidentimiz. Yəni, Zəngilana gedərkən yolda, yəni radioda ifa olunan mahnını eşitdim. Hamısı mənə təbrik edirdi, amma təsadüf nəticəsində, yəni təsadüfün həmən dəqiqə radioda gedirdi. Yəni, o da mənim üçün doğrudan növbəti bir pillə oldu. Müəlliminiz kimdir? Mübariz Tağıyev az da olsa 4-5 ay bizimlə məşğul olub. Mən deyərdim ki, estrada vokalı üzrə nömrə 1 Mübariz müəllimdir. Nə yaxşı sual idi. Maşınınız bahadır yoxsa nömrəsi? Maşınım nömrədən bahadır, amma nömrə də yaxşıdır. Gözəl görünüşü var, amma kəş ki, olmayaydı. Çünki məni Azərbaycanda tanımayan yoxdur. Məni tanımasalar da nömrəmi görüb bilirlər ki, bu mənəm. Yəni ki, o da mənə həmişə problemə salır. Nə isə, bir səhv edə eləmişəm də. Duzlu yemək, duzlu söz, yoxsa əlinizin duzu? Duzlu yemək yox, elə də duzlu yemək xoşlamıram. Bir iş görəndə heç vaxt onun təşəkkürü, kiminsə təşəkkürünə görə etməyin. Yaxşı olar duzlu söz. Mənim üçün duzlu söz. Pulunuz çoxdur, harada gizlədirsin? İntervü alırdılar küçədəki sizcə ən varlı xanım kimdir? 5 xanımın adı çəkilmişdi, ya da 4 xanım. Onların içində biri də mən idim. Çox sağ olun, təşəkkür eləyirəm. Çünki bu, yəni belə olmasa da bunu eşitmək özü də mənim üçün qurur vericidir. Əgər elə görünürəmsə, çox sağ olun. Pulum çox deyil, ona görə də gizlətmirəm. Nə var odur? Bu qədər bitti. Bitti ki, nə qədər çox danışdım mən. Çox sağ olun verdiyiniz suallara görə. Bəzi suallar çox belə unikal idi. Maraqlı suallar idi. Bir neçə sualdan anladım ki, siz doğrudan da məni izləyirsiniz və bilirsiniz bunu. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm, ey vətən.